Bismillah, elhamdülillah və salatu və selamu ala Rasulillah, əmmə ba'd. Əziz həmvətənlərim, hər birimiz Allaha möhtacıq. Uca Allah Quran-ı Kərimdə buyurur: "Ya eyyuhən-nas, entumul fuqara ilallah, vallahu huvel ganiyyul hamid." Ey insanlar, sizin hər biriniz Allaha möhtacsınız. Allah isə zəngindir, özünə həmd olunandır. Bu mənada bir şeirimi sizlərə oxumaq istəyirəm. Allaha ehtiyacın var. Ey Allahdan uzaq düşən, ey ayaqları sürüşən, ey şər əhli ilə görüşən, Allaha ehtiyacın var. Pis dostlardan xeyir gəlməz, o cür dostlar qədir bilməz. Bir dost var ki, heç vaxt ölməz, Allaha ehtiyacın var. Eşqdən bihuş olduqların tərk edəcək səni yarın. Allahdır himayədarın, Allaha ehtiyacın var. Hər cür günaha batsan da, bütün ömrünü yatsan da, insanları aldatsan da, Allaha ehtiyacın var. Uca dağlara da çıxsan, bütün düşmənləri yıxsan, bugün varsan, sabah yoxsan, Allaha ehtiyacın var. Əbəs yerə yaratmayan, bizləri şərə qatmayan, möhlət verən, axsatmayan, Allaha ehtiyacın var. Səcdə etməyə ərinsən, çox da savadlı görünsən, min cür rəngədə bürünsən, Allaha ehtiyacın var. Boş işlərlə başı qatma, gəl haqqı batilə satma, gəl özünü sən aldatma, Allaha ehtiyacın var. Qullara xeyir diləyən, bizlərə rəhmət eləyən, səni yoxdan var eləyən, Allaha ehtiyacın var. Yedizdirən, içizdirən, bizi dünyada gəzdirən, bizə haqqı dedizdirən, Allaha ehtiyacın var. Tox görünsən də acsan sən, ruhunda yalavacsan sən, İbadətə möhtacsan sən, Allaha ehtiyacın var. Qoy kənara təkəbbürü, sadə ol, izzətlə yürü. Özünü İslamla bürü, Allaha ehtiyacın var.